Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Nəhayət ki, gözlədiyiniz evin təmiri yekunlaşdı. Sortda inşa olunub, bir daha məlumatlar nəzərinizə çatdırım. 200 kvadrat metrlik böyük bir 4 otaqlı evdir. Masazırda yerləşir. 1 və 2-ci mərtəbə monolit beton və 2-ci mərtəbə yekunda beton kəmər atılıb. Həyətyanı sahəyə baxın dəyərli izləyicilər. Belə bir gözəl həyətyanı sahəsi var. Paket qutusalı dövlət ipotekasına yararlı evdir. Evin birinci və ikinci mərtəbəsi monolit betondur. Birinci mərtəbə boydan boya istipoldur. 137 min manatdan təklif olunur. 3 sotdadır. Girişdə sağ hissədə yerləşir evin zal hissəsi. Böyük bir zal hissə mövcuddur. Çox böyük ölçülərə sahibdir dəyərli izləyicilər. Satışdakı ən böyük evdir deyərdim ki. Böyük vitraj pəncərələr də evin öz həyətyanı sahəsinə baxır. Xanımların çox bəyənəcəyi evdir. Mətbəxi hardasa elə 20-25 kvadrat metrlik bir mətbəxi var. Buraya bir mətbəx sahəsidir. Baxın dəyərli izləyicilər. Belə bir mətbəx sahəsi var. Buradan arxa tərəfə də keçid qoyulub paltar asmaq üçün, digər məqsədlər üçün istifadə edə bilərsiniz. Burada deməli yerləşir ilk mərtəbənin sanuzeli. Dörd tərəfdən cüt kubikli inşa olunub paket qutusalı dövlət ipotekasına yararlı evdir. Hazır alıb qeydiyyata düşə biləcəyiniz bir evdir. Baxın, pilləkən işıqlandırılmasına kimi bütün deməli incə işlər həyata keçirilib. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanuzel və böyük bir eyvan sahəsi. Solla davam eləyək. Solda yerləşir ikinci mərtəbənin sanuzeli. Otaq ölçülərinə fikir verərsiniz zəhmət olmasa. 137 min manatdan təklif olunur dəyərli izləyicilər. Görün bu boyda ev 3 sotdur elə. Hardan baxsaq torpağın qiyməti 70-75 mindir. Nömrəm 077 744 36 33. Burada elə 30-35 kvadrat metrlik bir ailə üçün nəzərdə tutulmuş yataq otağı var. Alıcılara endirim olunacaq. Masazırlı 6 nömrəli məktəbin yanında. Marşrut yolunun 100 metrliyində yerləşir. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.